Ha karga sen de özdevdi bir daha. Hayır sen özdevdi. Çıxanma, qaçma o var da, 2 dənə məsələ manka. Çıxanma, deyətəqa bir-bir mağazada mı məsələ? Beş evkede uğurevdi sahliden. Ya ama orta da tıkanma kaldı, ama miktar, ama orta. Bu kadar subuki da jejilo bari da ziyanı basit. Zimi ar, saşişi ar ar camtolubi satırsın.